inirsən Aytarlan? Evdə necə yola gedirsən? Yaxşı, şükür Allah. Yəni bu mahnını oxumaqla xanımını incitmişdin, könlünü alırdın, neyinirdin? Tam onu anlaya bilmədim. Ya bu mahnı qonşu kanalların birində də oxumuşdum. Orada da etiraf eləmişdim ki, bəli, hələ xanımıma görə oxumuşam bu mahnını. Amma gəl bir etiraf da eləmə. Vallahi da. Hə. Karantin başladı. Hələ gəl bir deyin ki, yox xanım oxumamışam. Dövrdə. Yox. Özün deyir karantin dövründə. Karantin dövrü heç də o etiraf eləməliyik təbii ki. O ki qaldı evdə nə edirəm? Amma evdə yazılarım olur, yazılarımı yazıram. Nə bilim, biraz idman eləyirəm eləyəndə. Mənə bilirsən nə maraqlıdır? Bəli. Mənə çox maraqlıdır. Sən ilk dəfə necə sevgi etiraf eləmsən? İlk dəfə? Nasıl? Yadımda da. Yadında deyil. Mən biraz belə deyək də. Evlənməyim mənə çox maraqlıdır. Böyüklərimiz var, kiçiklərimiz var. Yəni, biraz həya eləyən adamam, elə söhbətlər eləyən mənə. Yox, doğrudan mənə nə maraqlıdır. Həya deyəndə ki, böyüklər də səni böyüdürlər ki, ailə qurub yuva olasan da. Yox, təbii ki. Burada həyasızlıq bir hərəkət eləmirik. Yox, indi mən... Sadəcə olaraq, mənə de görüm, ilk dəfə evlənəndə həyat yoldaşına necə demirsən ki, sən mənim ömür yoldaşım. Burada oxuyursan, heç həya eləmirsən. İlk dəfə evlənəndə, qoy mən deyim də sənə, mən belə deyək, çox tez ailə qurmuşam, belə deyək. Neçə yaşında? Tələbəli illərində ailə qurmuşam. Yəni 20 yaşında ailə qurmuşam. Nə gözəl. Hə, o vaxtlarda hələ öz tələbə yoldaşımla ailə qurmuşam deyə bizim üçün etiraf eləmək biraz rahat olub. Rahat olub. Parta yoldaşın el demə. Parta yox, patok yoldaşı. Hə, demək onda doğruçu həqiqətən sevmişsən. Sevmişəm. Doğrudan mənə maraqlıdır. Yəni sən, bilsən niyə? Belə gək sən qara qabaq adamsan, nə, sən necə bilmirində yaşarsan? Elə qara qabaq insanda olur da, o sevgidir. Qara qabaq görsənmir ki. Yox, indi o gözündə görsənir.